gün çıxıb, neçə gün idi gün yoxdur. Fərdanı bura dəvət edək. Fərda, xoş gəlmisən. Meyxana deyəcək. Hə, alqışlar Fərda üçün. Əlində gül çiçək gətirəydin də, qardaş. Xoş gəlmisiniz. Buyurun. Salamlayıram bütün Bülbülə əhlini. Burada olanlar öz yerində, indi hal-hazırda bizi Xəzər televiziyası vasitəsilə izləyən bütün Bülbülə cəmadını və eləcə də Azərbaycanımıza qucaq dolu bir salam göndərək alqışlarımızla. Hər biriniz xoş gəlmisiniz. Fərbi, səni təbrik edirəm. Sağ ol, Fərda, çox sağ ol. Zaur başda olmaqla bütün Xəzər televiziyasının rəhbərliyindən tutmuş operatoruna kimi hər kəsi salamlayırıq. Səni də təbrik edirəm. Bir adam ki, ayın biri anadan ola. Yəni, ancaq belə də olmalıydı, başqa variant yoxdur. Anadan olanda inanıblar, heç olmazsa. Mən inanmıram ki, zəng vurublar. Oğlan oldu. Əş, sən Allah bəsdi qutar görək. Amma yenə sənətdə öz sözü dedin, yenə cəmada alladmadın, yenə sağ ol. Ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Ay, ay, cavur çəkir bizləri ekrana, göstərəcək bütün Azərbaycana. Ay, Pərviz, gəl sən də dinən meyxana, bura yığışmışıq sorağından sənin. Bura yığışmışıq sorağından sənin. Min oqqa çıxsın sınağından sənin. Yenə də qaçmaram qabağından sənin. Leyli can, leyli, bir dayan, leyli. Leyli, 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 bir dayan, leyli. Digirəm. Bilmirsən? Hədi gəlmir ki bu. Biz gəlmədi günə. Xoşum gəlmir sənin bu söhbətindən, xod qədərsən alaram surətindən, tutaram dişlərivi kəlbətindən, bir-bir dartaram damağından səni. Olmadı ya, mən sənin qonağına məcib olmur, bəs qərdəşik bir. Min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Öz kəndində sən özvi göstərginən, öz kəndində sən özvi göstərginən. Lal diyanma cavabımı qaytərginən, biraz da mikrofonu və xod verginən. Səsin gəlir şor qırağından sənin, səsin gəlir şor qırağından. Hələ bilirsən tanımırım, həy səsin gəlir şor qırağından sənin. Həmin oqqa çıxsın sınağından sənin. Urfalısan Urfalı, cancanadır cancana. Urfalısan Urfalı. Özən meydanı belə götürürlər. Ay, meydanı sən götür, bu cür dirsəlir. Hər bir kesən öz adıyla yüksəlir. Ay, Fərdan, mənim sesim zor gəlir. Problemin var qulağından sənin. Problemin var qulağından sənin. Tutup dartıp. Ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Ayına vurardım səni bu söz üstə, sən yapışardın asfalta üz üstə. Sonra da qaldırıb qoyub diz üstə, şilləliyərdim yanağından sənin. Şilləliyərdim yanağından sənin, o sənin alma gözlərin. Sənin olsun, sənin olsun, o sənin bal dodaqların. Sənin olsun, sənin olsun, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Bunlar məni yandırırlar, yaxırlar, bir iş görən kimi başıma qaxırlar. Para gedirsən, yortullar, bıraxırlar, mən necə vırım yamağından sənin, mən nə qədə vırım yamağından sənin. Ey, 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 ey! Olmadı ki, olmaz. Sən qardaşsan, ha, qardaşımsan mənim. Ey, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından sənin. Ötən günləri salginə yaduva, Fərdə satıb həmməşə imdaduva. Bugün qulaq asmasan ustaduva, tutub dartaram qulağından sənin. Tutub dartaram qulağından sənin. Ay, min oqqa çıxsın sınağından sənin, yenə də qaçmaram qabağından. Yenə də qaçmaram qabağından. Sağ ol, alqışlayaq Fərdanı bir dənə. Sənin. Ağa Mirzə, valla deyir. Ay, təşəkkürlər. Valla, bəzlərinə yaxşı bir şeysiniz. Minnətdaram, təşəkkür edirəm. Bir daha təbrik edirəm. Sağ ol, Fərdan. Mən bəzlərəm.